Məhz Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin əməli fəaliyyəti. Heydər Əliyev Mərkəzinin və Azərbaycan Respublikası Təhsil Nazirliyinin birgə təşkilatçılığı ilə növbəti bilik yarışı keçirilib. Heydər Əliyev və Azərbaycan tarixi 7-ci Ümum Respublika bilik yarışında 48 ali təhsil ocağı təmsil olunur. 2014-cü ildən ənənəvi təşkil edilən bilik yarışı gənclərin Azərbaycan tarixinə dair biliklərinin dərinləşdirilməsi, intellektual vərdişlərinin inkişafı məqsəd daşıyır. Bu ilki yarış eyni zamanda vətən müharibəsində əldə olunan şanlı zəfər tarixinə həsr edilir. Qeyd edək ki, yarış ərəfəsində komandaların müsabiqəyə hazırlığı məqsədi ilə Heydər Əliyev mərkəzinə ziyarətləri təşkil olunub. Bilik müsabiqəsində həm Azərbaycan tarixi ilə bağlı, həm Heydər Əliyev ulu öndərimizin birinci hakimiyyət dövrü, həm sonraki hakimiyyət dövrünün, ikinci hakimiyyət dövründəki məsələlərə əhatə olunub. Eyni zamanda müasir tariximiz, zəfər tariximiz, Azərbaycan coğrafiyası, Azərbaycan tarixinin müxtəlif cəhətləri, bütünlükdə, ümumilikdə Azərbaycan tarixi, Azərbaycan ədəbiyyatı barəsində suallar ehtiva olunmuşdu. Burada müsabiqə 3 turdan ibarət idi və hər turda 12 sual verilmişdi. Komandanın kapitanı olaraq bütün bu yarışın bütün təşkilatçılarına təşəkkür edirik və Dövlət Təhlükəsizlik Xidmətinin Heydər Əliyev adına akademiyası olaraq bu qələbəmizi Profesor Cəlal Qasımovun vəzifə xatirəsinə həsr edirik. Zəfər gününün əldə olunmasında Zəfər günü memarları olan şəhidlərimizin ruhu qarşısında baş əyir, qazilərimizə Allahdan uzun ömür can sağlığı arz edir, müqəddəs şəhid anaların əllərindən öpürük. Bununla yanaşı noyabrın 6-sında bilik yarışının iştirakçı komandaları üçün təlim keçirilir. Heydər Əliyev mərkəzində təşkil edilən təlimin məqsədi Vətən müharibəsi və şanlı zəfər tarixinin öyrənilməsi olur.